Haber verdiğimiz kimi, aprelin 11-i Ermənistan Silahlı Qüvvələrinin bölmələri Gorus rayonunun Dığ yaşayış məntəqəsi istiqamətində yerləşən mövqelərindən Azərbaycan ordusunun Laçın rayonu istiqamətində yerləşən üzbəüz mövqelərini atıcı silahlardan intensiv atəşə tutub. Qarşı tərəfin törətdiyi təxribat nəticəsində Azərbaycan ordusunun hərbi qulluqçuları şəhid olub və yaralanıb. Şəhid olan hərbçilərimiz Zalov Vidadi Nizamioğlu, Həsənov Elşad Qabiloğlu, Elşad Həsənov bir neçə ay öncə ailə həyatı qurub. Və Tağıyev Səbuhi Gündüzoğludur.